Haiti prezidenti Jovenel Moise'a qarşı bugünkü sui-qəsdin görüntüləri Twitter'da yerləşdirilib. Videoda əli avtomatlı şəxslər küçədə var-gəl edirlər. Daha sonra isə atəş səsləri gəlir. Xatırladaq ki, dövlət başçısı və xanımı iqamətgahına naməlum şəxslərin hücumu nəticəsində güllələnib. Prezidentin həyat yoldaşı xəstəxanaya yerləşdirilsə də, bu saatlarda onun da vəfat etdiyi deyilir. Sui-qəsdçilərin şəxsiyyəti hələlik müəyyənləşdirilməsə də, rəsmi məlumatda onların İspanca danışdıqları bildirilir.